Qaxın Sarıbaş kəndi adlanan səfalı bir yer var. Azərbaycanın ən ucqar kəndlərindən birinə gedən yol demək olar ki, yoxdur. Kənddə cəmi 11 ailə yaşayır. Yolun çəkiləcəyinə isə söz veriblər. Ölkənin 3 ən ucqar yaşayış məntəqələrindən birinə, Sarıbaş kəndinə gedirik. Yolun bir tərəfi uçurum, digər tərəfi sıldırım qayalıqlardır. Sarıbaş kəndi Böyük Qafqaz Sıra dağlarının cənub yamaclarından birində yerləşir. İlisu kəndindən bura qədər olan 7 kilometrlik enişli yoxuşlu çay keçidli yolları olduqca bərbaddır. Qarşıdan keçən Kürmüz çayı yaz və payız aylarında sel sulu olur. Daşqınlar əmələ gəlir ki, bu zaman nəqliyyatın hərəkəti qeyri-mümkündür. Sakinlər ancaq atlardan istifadə edir. Bu isə onların həyatı üçün çox ciddi təhlükə yaradır. Biz isə yolumuza at yox, UAZ markalı nəqliyyat vasitəsilə davam edirik. Sürücü deyir ki, indi Kürmüz çayında suyun ən kasat vaxtıdır. Dağlara qar yağdığına görə da su çoxalmır, sel gəlmir. İndi özünüz görəsiniz, keçəndə maşın da içinə su dolur maşının. Yəni ən az vaxtı maşının içinə su dolur. Buranın gözəlliyi əlbəttə ki, başqadır. Bura, yəni tayı bərabəri yoxdur. Nəhayət kənddəki evlərin damları gözümüzə dəyir. Burada ötən əsrin 70-ci illərinə kimi hər cür infrastruktur olub. Lakin sonradan tam əksi baş verib. İş o yerə çatıb ki, hazırda kənddə cəmi 11 ailə qalıb. Biz də onlardan biri ilə həm söhbət ola bildik. Buranın bizim əsas çətinliyimiz yoldandır. Yol çayda su çox olur. Gəlib getmək çətindir. Baha başa gəlir. Məsələn, 50-60 manata, 20 maşınlar 100 manata, 120 manata gəlir. Sakinlərin yol problemi ilə bağlı qayğılarını Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin diqqətinə çatdırdıq. Aldığımız cavab sevindiricidir. 2023-cü ildə yolun layihələndirilməsi üçün vəsait ayrılmışdır. Layihə institutunun mütəxəssisləri yoldakı vəziyyətlə tanış olmuş, tədqiqat işləri aparmışlar. Və hal-hazırda layihə-smeta işlərinin tamamlanmaq üzrədir. Layihə işləri tamamlandıqdan sonra dövlətin qurumları tərəfindən yolun təmiri ilə bağlı müvafiq qərar qəbul ediləcəkdir. Sakinlərlə söhbətdən bəlli olur ki, gedənlərin əksəriyyəti yaz, yay aylarını burada keçirir. Yol abad olsa, hamılıqla geri dönəcəklər. Biz bugün nəqliyyat vasitəsi olsa belə 3 saata yaxın vaxt sərf edərək Sarıbaşa çatdıq. Lakin ümid etmək istərdik ki, 11 ailənin yaşadığı bu kənd qarşıdakı illərdə yenidən öz axarına, öz canlı dövrünə qayıtmış olacaq. Bu kəndin yol infrastrukturu, turizmi yenidən bərpa olunacaq. Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Qax, Sarıbaş.